Salam əziz izləyicilər, hər kəs xoş gördü. 28 sentyabr 2024-cü il. İmişli rayonu Cəbrayıl qəsəbəsində 2 baş mal satılır. Gördüyünüz bu birinci mal hal-hazırda mal sahib dediyinə görə 2 aylıq boğazdır. Gün ərzində səhər axşam 2 evniyə 10-12 litr arası mal sahib deyir, süd verir. Gördüyünüz bu malın qiyməti 1650 manata deyir. Real alıcı olsa aşağı yeri var. Gördüyünüz bu ikinci erkək dana isə mal sahib dediyinə görə elə diri çəkisi 180 kiloqramdır. Hal-hazırda bəslənir. Yəni arpa pişmişi, çiğit mal sahibi yemləyir, yem verir. Buyurun, baxın dəyərli izləyicilər. Gördüyünüz bu erkək dananın da qiyməti 1350 manata deyir. Təbii ki, cüt götürən olsa mal sahib deyir, aşağı yerə.